Hamıya salam. Unreal Engine daxilində danışacağımız növbəti mövzu materialların parametr collection olacaq. Parametr collectionların işləmə prinsipin və səhnədə bir neçə düzəltdiyimiz maraqlı nümunələrə baxacağıq. Təbii ki, parametr collection vasitəsilə. Ümumiyyətlə, parametr collection Unreal Engine daxilində sırf materiallarla işləyən zaman müəyyən parametrləri dinamik şəkildə idarə etmək üçün istifadə olunan bir funksionallıq sayılır. Səhnədə parametr collection ilə hazırladığımız bir neçə nümunəyə baxsaq, daha öncəki dərslərimizdə, yəni daha doğrusu Nanite Tessellation dərsimizdə keçdiyimiz, hazırladığımız daha doğrusu nümunəni bu dərsdə parametr collection ilə idarə edirəm. Yəni, klaviaturada Y klavişinə klik etdiyim anda istənilən Nanite Tessellation ilə tətbiq etdiyimiz materiallamada qabarıqlığı idarə edirəm. Hal-hazırda Y klavişinə klik edirəm və gördüyünüz kimi Tessellation effektinin hündürlüyünü birbaşa blueprint daxilindən dinamik şəkildə idarə edirəm. Və yenidən mən Y klavişini buraxdığım anda qabarıqlığı yenidən dəyişmiş oluruq. Bundan başqa klaviaturada təyin etdiyim digər klaviş R klavişinə klik etdiyimiz anda digər sferanın gördüyümüz kimi rəngi bozdan digər rənglərə dəyişir və yenidən R klavişini buraxdığım anda rəngi yenidən öz əvvəlki rənginə dəyişilib qayıdılır. Məhz bu əməliyyatları parametr collection ilə düzəltmişəm. İndi isə gəlin parametr collection-ın nə olduğunu və necə işlədiyini birlikdə öyrənək. İlk öncə dediyimiz kimi parametr collection ilə işləmək üçün Content Browser-ın boş yerində sağ klik edirik. Parametr collection material daxilindən parametr collection seçilir. Parametr collection seçdikdən sonra təbii ki, uyğun adlandırmaq tələb olunur. Misal üçün, obyektin tessellation dəyərlərini dinamik şəkildə idarə etdiyimizə görə elə uyğun olaraq tessellation parametr collection olaraq adlandıracağam. Və daha sonra daxil oluruq parametr collection redaktoru daxilinə. Bu zaman qarşımıza belə bir pəncərə açılır. Açılmış pəncərədə 2 ədəd bizə parametr təqdim olunur. Skalar və vektor parametrlər. Yəni, biz buradan da belə başa düşürük ki, parametrlərimizi həm skalar olaraq, həm də vektor olaraq təyin edib istifadə edə bilərik. Skalar və vektor parametrlər haqqında isə bundan öncəki dərslərimizdə mən sizə ətraflı məlumat vermişdim. Misal üçün, buradan bir ədəd skalar parametr əlavə edirik, yəni üstəgəl işarəsinə klik etməklə və daha sonra əlavə etdiyimiz parametrimizi silmək tələb olunarsa, bunu isə bu işarəni seçməklə həyata keçirə bilərik. Eyni şəkildə vektor parametri buradan əlavə edib yenidən silə bilərik. Əlavə etdiyimiz skalar parametrin indeks bölümünü açsaq, burada həmin o əlavə etdiyimiz skalar parametrin susmaya görə dəyəri və həmin əlavə etdiyimiz skalar parametrin adı bu bölümdə adlandırmanı həyata keçirə bilərik. Misal üçün, bizim nümunədə tessellation materialı işləyəcəyimizə görə əvvəlcə material daxilinə keçid edirik. Bizim həmin o tessellation effektdə cavab verən parametr, yəni bizim nümunədə B parametridir. Bunu biz birbaşa material daxilindən gördüyümüz qaydada skalar bir parametr təyin etməklə də həyata keçirə bilərik. Bundan başqa isə biz burada təyin etdiyimiz parametr collection vasitəsilə həmin bu gördüyümüz parametri idarə edə bilərik. Məhz buradan da belə başa düşürük ki, parametr collectionların təyin olunmasında əsas məqsəd həmin bu gördüyümüz materialın birbaşa istənilən blueprint class daxilindən dinamik şəkildə idarə olunmasından burada söhbət gedir. Parametr collectionı material daxilində istifadə etmək üçün ya Content Browser bölümündən həmin parametr collectionı tuturuq və sürüyüb material redaktoru daxilində buraxırıq. Buraxdıqdan sonra Details bölümündə bizim collectionımızı artıq görürük, parametr collectionımızı və bizdən tələb olunur ki, parametr name bölümündə həmin o düzəltdiyimiz parametr collection daxilindəki parametrin adını biz göstərək. Bizim nümunədə isə skalar adlanır və yaxud da biz bunu dəyişə bilərik. Test param olaraq
parametrimizi adlandırdıq. Alınan nəticəni save edirik və daha sonra material daxilində həmin o təyin etdiyimiz parametr adı seçməklə artıq parametr collection-ımızı material daxilində tam olaraq gətirmiş oluruq. Və bu çıxış nodunu B parametrinə birləşdirdikdən sonra artıq biz istəyimizə uyğun olaraq təbii ki, öz materialımızda displacement effekti, yəni tessellation effektimizi birbaşa buradan idarə edə bilərik. Lakin bizim buradan da gördüyümüz kimi, biz susmaya görə skalar parametrdə dəyərimizi 2 vermişik. Ona görə də parametr collection-ımızın daxilində məhz burada default value bölümündə həmin dəyəri veririk. Və daha sonra alınan nəticəni save edirik. Bundan sonra keçid edirik level blueprint daxilinə. Dediyimiz kimi, biz bunu istər level blueprint daxilindən, İstərsə də personajımız daxilindən həyata keçirdə bilərik. Nümunə üçün öz personajımızın klası daxilindən də bunu idarə edə bilərik. Bunun üçün personajımızın blueprint redaktoru daxilinə keçid edirik və event graph bölümündə bir ədəd input təyin edəcəyik. Misal üçün klaviaturadan Y klavişini input olaraq təyin edirik. Inputumuzu təyin etdikdən sonra bizim həmin bu material daxilindəki parametr collection-ı idarə etmək üçün bizə bir funksiya lazım olacaq. Həmin bu funksiyanın adı isə bizim nümunədə parametr collection daxilində istifadə etdiyimiz parametrimiz skalar dəyəri olduğu üçün gördüyünüz kimi biz təbii ki, burada set skalar parametr value funksiyasından istifadə edəcəyik. Əgər bizim nümunədə skalar parametr deyil, vektor parametr təyin etsəydik, indi bunun da nümunəsinə baxacaq, göstərəcəm sizə. Bu zaman biz set skalar parametr deyil, set vektor parametr value funksiyasından istifadə edəcəyik. Yəni, bu iki funksiyanın köməyi ilə biz parametr collection daxilindəki həm skalar parametrləri, həm də vektor parametrləri istəyə uyğun olaraq idarə edə bilərik. Vacib bir məqam ondan ibarətdir ki, burada gördüyümüz parametr value bölümündəki dəyərimiz ani dəyişiklik baş verməmək üçün, yəni bizim edəcəyimiz dəyişikliyin ani baş verməmək üçün təbii ki, biz burada timeline funksiyasından istifadə edə bilərik. Timeline funksiyamızı əlavə etdikdən sonra inputumuzun release bölümünü reverse bölümünə birləşdiririk. Bunu ona görə edirik ki, Y klavişinə klik etdiyimiz anda bu dəyişikliyi baş verəcək. Bu klavişi buraxdığımız anda isə etdiyimiz dəyişikliklər əksinə doğru icra olmağa başlayacaq. Bundan sonra set scalar parameter value bölümündə gördüyümüz collection bölümündən bizim əvvəl hazırladığımız parametr collection-ımızı seçirik. Bizim nümunədə tessellation parametr collection adlandırmışdıq. Və daha sonra parametr name bölümündən həmin o parametr collection daxilindəki bizə lazım olan uyğun parametrimizi seçirik. Nəzərə almaq lazımdır ki, bizim burada əlavə etdiyimiz skalar və yaxud da vektor parametrlər bir deyil, bir neçə ola bilər. Və bu zaman biz burada əməliyyatı səhv icra etməmək üçün düzgün parametr adını seçməyimiz hökmən şəkildə vacibdir. Parametr adını da seçdikdən sonra timeline daxilində sadə bir animasiya hazırlayırıq keçid üçün. İlkin zamanlamamızı 0-a, dəyərimizi 2-yə gətiririk. Dəyəri 2-yə gətirməyimizdə səbəb susmaya görə bizim skalar dəyərimizin 2 olmalıdır. Daha sonra ikinci keyframe-imizdə 2 saniyə ərzində 0.8 təyin edirik və təbii ki, hər iki keyframe-i seçib auto bölümünü aktivləşdiririk zamanlamanın yumuşaq keçid etmək üçün. Daha sonra use last keyframe bölümünü aktivləşdirdikdən sonra artıq bizim timeline-ımız da hazırdır və bundan sonra biz səhnədə alınan nəticəyə baxsaq, biz klaviaturada Y klavişinə klik etdiyimiz anda bizim tessellation effektimiz dinamik şəkildə bizim personajımız tərəfindən idarə olunduğunu görəcəyik. Digər bir nümunəyə baxsaq, misal üçün səhnədə bir ədəd sfera yerləşdirmişik və həmin sferanın rəngini
məhz parametr collection-dan istifadə edib bir ədəd vektor parametr təyin etməklə bu məsələni reallaşdıracağıq. Bunun üçün isə yenidən bir ədəd parametr collection düzəldə bilərik və yaxud da düzəltdiyimiz parametr collection daxilində bir ədəd vektor parametr təyin edə bilərik. Təyin etdiyimiz vektor parametrə susmaya görə bir rəng müəyyənləşdirə bilərik. Daha sonra həmin parametrimizi adlandıra bilərik. Misal üçün rəng olaraq adlandırarıq parametrimizi və daha sonra alınan nəticələri save edirik və yenidən keçid edirik personajımızın blueprint daxilinə. Digər bir inputumuzu təyin edirik. Bu zaman inputumuz misal üçün klaviaturada B klavişinə klik etdiyi də bu əməliyyatı icra edəcəyik. Inputumuzu da seçdikdən sonra təbii ki, bizə bir ədəd timeline funksiyası lazım olacaq. Timeline daxilində biz vektor tipli parametrlə işlədiyimiz üçün burada təbii ki, bir ədəd color track bura əlavə edəcəyik. Timeline dərslərimizi keçən zaman bütün bu funksiyaları sizə ətraflı izah etmişdim. Burada başlanğıc rəng olaraq boz rəng seçirik. Növbəti keyframe-lərimiz isə istəyə uyğun olaraq digər rəngləri biz burada təyin edə bilərik. Misal üçün, rənglərimizi təyin etdikdən sonra Use Last Keyframe bölümünü aktivləşdiririk və yenidən keçid edirik Event Graph bölümünə. Burada yenidən set bu dəfə skalar parametr deyil, vektor parametr value funksiyasından istifadə edəcəyik və bu zaman yenidən collection bölümündən parametr collection-ımızı seçirik. Burada isə artıq rəng adlı parametrimizi seçirik və timeline bölümündə new track parametrini birbaşa parametr value bölümünə birləşdiririk və yenidən səhnədə alınan işin nəticəsinə baxsaq, bizim personajımız klaviaturada B klavişinə klik etdiyi zaman bizim sferamızın materialı öz rəngini dəyişmiş olur. Və yenidən biz klaviaturada B klavişindən əlimizi çəkdiyimiz zaman yenidən əvvəlki öz rənginə sferamız qayıdır. Bununla da mühərrik daxilində, daha doğrusu material daxilində material parameter collection funksiyalarını işləmə prinsipini mən sizə göstərmiş oldum. Ümumiyyətcə, material parameter collection-ı birbaşa content browser-dən sürütləməklə deyil, birbaşa redaktor daxilindən də əlavə edə bilərik. Bunun üçün axtarış yerində collection parameter yazırıq və əlavə etdiyimiz collection parametrdə təbii ki, öz hazırladığımız parameter collection-ı seçəcəyik və daha sonra parameter bölümündə isə istəyə uyğun olaraq istədiyimiz parametri seçməklə həmin parametr collection-ı material daxilində istifadə edə bilərik. Parametr collection haqqında dərsimiz bu qədər. Hamıya uğurlar.